Kanalımıza müraciət edən Tərtər rayon Qazyan kənd sakinləri bildirirlər ki, 44 günlük Qarabağ müharibəsi ərzində onların ev və həyat yanı sahələrinə raket və silah mərmiləri nəticəsində zərər dəyib. Lakin buna görə prezidentin sərəncamı ilə ayrılan 1000 manat vəsait də onlara verilməyib. Müraciət etdikləri qurumların da məsələ ilə maraqlanmadığını bildirən vətəndaşların daha ətraflı öz dilindən eşitdik. Azərbaycan Respublikasının Tərtər rayonunun Qazyan kənd sakini Yusif Obaslan Həsənoğlu. Problemimiz odur ki, kapıya özünüz görürsünüz. Raket düşüb, bomba. İki dene, biri bu yüzde düşüb, biri o bir yüzde. Evin o bir kəlləsine. Evin üstü başı qırıq qırıq, bağırı çırıq çırıq, çırılıb, sıbaq tökülüb, şibə qırıqlanıb. Heç bir kəs gəlib hələ indiyənəcən demiş ki, bax bu ev niyə bugünə düşüb, kimsən nəçisən. Burada. Düşən mərmi açılıb, yoxsa açılmıyıb? Düşən mərmi açılmıyıb, bir həftə qalıb yerdə. Ailəm evə gəlməyib qorusundan. Təşvik içində olmuşuq, qorusundan heç kəs evə girə bilməyib. Axırda abonmanın işçiləri gəlib, traktorlə qazıb. Bakıdan nümayəndə gətiriblər, onunla çağırdı. Anama çıxardı. Bəli, bəli, hə. Bir həftəyə. Evinizdə də zərər çəkmişdir? Evlərdə, evlərin heç birində istirahat yoxdur. Ev oynayıb, təmiz para-paradır. Allah prezidentimizin canı sağ eləsin. Yardım ayırıb adama 1000 manat. O yardımı verməyiblər. Buranın icra hakimidir. Nə bilim. Ondan sonra rayonlu heç biri maraqlanmır ki, aya bu evə nə düşüb, nə dağıdıb bu evi. Sən buranın vətəndaşı mənim çəkilişimi gizləyiblər. Birinci çəkiblər gizləyiblər. İkinci çəkilişimi yoxa çağırdılar. Mənim adım yoxdur. Gedirəm rayonda camaq gedib pul almağa. Yoxladılar orada mənimki yoxdur. Baxın bu necə olur? Bunu ne eləmişsiniz? Qubad müəllimə zəng edirəm, deyir iki nəfər nümayəndə var. O sənin deyir, evini deyir, yazıb qənaət bağış, mən yox. Deyirəm sən baxmaya mənim evimə qənaət bağış yazmışsan. Qubad müəllim kimdir? Fövqəladan bu rayonda gəlib şey deyir. Qarabağ regionalın təhsil bürosunun rəhbəri Qubad. Qubad, hə. Deyir iki nəfər deyir, sən dallalım mənlə. Və sən nə işə baxsan, mənim evimə baxmamış. Niyə mənim evimi qənaət bağış yazsan, ay yoldaş, kimsənsə. Ne yazırsan? Ne göre yaz? Gelip bak edin yazayım. Ve böyle şey olar. Anladın beni. Kol çektirip, kol çektirip ki evine baktık. Siz bakan kimi, çeken kimi. Dedim ha, baktınız çektiniz. Onda bura kol çekti, çektik. Ben ne bileyim bu ne yazık bura. Sabah size zaman koca kişiye. Gitmişim prokuratoruya, çağırıp oraya gitmişim. Tərtər rayon prokurorluğuna. Orada 3000 maaş ya, pul yazdılar ki cəsədə. Ev 3000 manatı ziyan çəkib. Heç gəlib deyən yoxdur ki, bu ev kimindir? Bu evdə kim yaşayır? Mənim adımı oradan çağırdılar. Bunu prokuror, ben prokuror mənə 3000 manat ziyan yazıb. Bu nətər oldu bu çıxıb? Niyə yoxdur alım? Ben niyə yoxdur? Verilən 1000 manatdan malı mən almamışam. Abi, prezident verən pulu verin, de sizin cibinizdən çıxmır ha. Buranın bir icra hakimi var, deyirəm ki, arkadaş, mənim evimə baxan yoxdur. Gelin hara deyirsiniz deyin. Mən köməkliyi elə prezidentimizdən, siz kimi çəkilişi aparanlardan, devlətdən istəyirik. Ki bizim de bizə baxsınlar. Lazımdır Ramon Tiresinlər, lazımdır desinlər, gördük yerində dinməcə. Bir de mənim evim, cəmaatin evi ki, nə tər Ramon Tiresinlər, elə Ramon Tiresinlər. O günü sən gəlmişdi biz rayona. Baş prokurorun mabini. Gəlib mənə də çağırmışdı ora. Deyir ki, 30 illik Qazyan kəndi müharibədədir. 30 il cemaat zulüm çekir. Size deyir, senin deyir evin yok. Tərtər rayonunun Qazyan kəndində bir salamat ev yoktur. Çünkü toprağı Allah hakkı sana and içirəm. Avtomat orada atılanda benim kapıma gel düşür. Bak Allah'a and içirəm. Bak burada atılır. Ne burada? Bizim sengel burada. Ben bayinlerimiz. Onlar bayin yattığı benim kapıma düşür. Əliyev Qurban Fezlioğlu. Benim o vaxt müharibədə evinizde çüşüb. Şifirer, həmin 40 qır olmuşdu. Evin tinlərini dəmirləri təmizdir, qopu tökülüb yerə. Ondan sonra o təzdən yağışa görə təzdən özüm şifir aldım, vurdum. Daxalının üstündə onu kimi. Neçə şifir təmiz qırılmış, təzdən aldım, vurdum. Darvazamıza da güllə qəlpələr deyək, dəyibdir. Hamısı əyəkdir. Hə, təmiz deşdikdən bizə darvaza əyilib, əli iki qat olubdur. Valla kəndimizə gəldilər, Azər Cabar Vazər yazdı, bizə dönmədi. Dedi, yox. Sizə nə olub ki? Nə olub? Dağınızın şifri yox, evinizin şifri yox. Onda çıxdı, getdi, dönmədi. Bu arada hara müraciət eləmişsiniz heç? Biz getdik icra hakiminə getdik. Müstəqim müəllimin qəbuluna. Müstəqim müəllim qəbuluna. Bizi qəbul eləmədi, həqiqə.
bizi kabul etmedi. Onun muavini kabul etmedi. Dedi, gedin, hargasını yazın. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.